13 yanvar tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Səbail, Nərmanov, Nizami rayonları, Gəncə və Sumqayıt şəhərlərinin arasında fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Bakı və Gəncə şəhərlərində dispeç toz səciklərinin orta istiqaqatlı norma daxilində olmuşdur. Qaz qarışıqlarının yalnız azot 4 oksid Gəncə şəhərində bəzi saatlarda sanitar normadan 1,2 dəfə yüksək müşahidə olunub. 14 yanvar səhər saatları üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlara əsasən Bakı və Gəncə şəhərlərində təyin olunan hava keyfiyyət göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.